Bir çox düyünlərimiz ağlımızın işə düşməsi üçündür. Allah bir sadə həqiqəti bizə başa salmaq üçün bir söz nə qədər hadisələr, sıxıntılar, bəlalar verir ki, mənim bəndən başa düş, başa düşməyə və qiymət verirəm. Başa düşməyin, sənin düşünməyin, anlamağın qədər mənim üçün dəyərlisi yoxdur. Amma ağıllılar necədir? Ağıllılar düşünüb tapır, bəlaya ehtiyac olmur. Bəla ehtiyat variantdır. Adam düşünüb tapanda, hə, başa düşdüm, təhlil elədim, başa düşdüm və salam. O bəlalar ki, sənə bu həqiqəti başa salacaqdır, Allah götürür yolundan. Deyir, da başa düşdü də, hadisə ilə nə üçün bunu imtihana çəkim? Buna nə isə bəla ilə anladacaqdımsa, oturduğu yerdə başa düşdü. Dünya anlamaq yeridir, anlamağa gəlmişik. Düşünüb tapmağa gəlmişik. Düşünməyəndə Allah hadisələrin sərt dili ilə bizi başa salır. Çünki anlamaq o qədər mühümdür ki, Allah bəla da göndərir ki, tək anlayaq, tək başa düşək. Əməllərimizin hamısının pərdə arxası var, özünü dərhal göstərmir. Odda yanmaq kimi deyil, amma bəsirətdə adamlar bilir. Ona görə ağıl lazımdır ki, dini kökümlərin təsirini, nəticəsini ruhda görmək. Şeyx Rəcəbəli Xəyyatdan danışmışdıqda, neçə dəfə danışmışıq, o böyük bir arif olub, sadə adam olub, amma arif olub, dərzi olub, amma Allah yanında əziz bəndə olub. Biri gəldi, dedi ki, maddi durumum çox pisdir, böhrandayam, sıxıntıdayam, heç cür əlim gətirmir. Dedi ki, irs böləndə, ata irsini böləndə, bacıva az pay vermisən. Deyir, axı, razı qaldı, mənə dua elə, deyir, ürəyində narazı idi. Gedir, ödəyir, üç dəfə təkrar olur, iki dəfə ödəyir, yenə işi düzəlmir, deyir, yox, deyirsən, özündən keçmir, amma ürəyində narazı idi. Axır deyir, istədiyi məbləği verir, bacısı dua eləyir, düyün açılır. Zahirən baxsan, bunun bununla əlaqəsini kəşf eləmək necə olur? Necə olur? Hadisələr bax belədir, dolay yolundan bir işi burada görürsən, gedir təsirini başqa şeydə göstərir. Ona görə dindar olmaq üçün ağıl lazımdır. Bir işi tamam başqa bir yerdə görürsən, gedir tamam başqa yerdə öz mənfiyə müsbət təsirini göstərir. Dərhal yox, gec göstərir. O gec göstərəndə ağıllı adam tapır, bax, keçmişin əlaqəsi ilə gələcəyini. Deyim, bax, belə bir mexanizmdir, biraz mürəkkəb mexanizmdir. Ağıllılar baş çıxardır. Səbəb-nəticə aləmində yaşayırıq və dinin səbəb-nəticəsi dini hökmlərin bir qədər dərindir. Deyir, bir qadın qızdırma içində yanırdı, həkim aparırlar, sala bilmirdilər. Deyir, təsadüfən taksidə oturduq, gördük ki, bu Arif Şeyx Rəcəbəli oturub, dedi ki, nə qədər eləyirik, sağalmır, dua eləyin. Dedi ki, uşağı bərk vurub, uşağın ürəyi sınıb, ona görə düzəlməyəcək, uşağın ürəyini almalıdır. Axı, uşaq yaddan çıxardıb, oynayır həyətdə, neçə gündür bu baş verib, yox. Görürsən ki, bu iş gəlir, burada təsirini göstərir. 5 gün sonra, 10 gün sonra, 1 il sonra, bəzən 100 il sonra mənim indi elədiyim əməl təsir göstərir. Hansısa bir neçənci nəslimdə təsir göstərir, qiyamətdə təsirini göstərir. Din ona görə ağıllı tələb edir ki, o gələcək nəticələri görəsən. Gələcək nəticələri. Fərdi və ictimai məsələlərdə, xalqlar və cəmiyyətlər də belədir. Xalq bugün səhv seçim eləyir. 100 il bundan qabaq bir xalq, bir cəmiyyət düzgün addım atmayıb, 100 illərlə əziyyətini çəkir. Bəzən o nəticə 100 ildən sonra özünü göstərir. Bugün bir müsbət addım atır, 50 il sonra özünü göstərir. Ağıllı olmaq lazımdır. Xoşbəxt olmaq üçün ilk növbədə ağıllı olmaq lazımdır.